Həyat motivasiyasını hardan alır Arif bəy? Həyat motivasiyası həyatdan, gözəllikdən, bu gözəl təbiətdən, insanlardan, ətrafımızdan. Yəni inanın ki, bundan gözəl nə var həyatda? Yəni insan depressiya arada bir düşür. İnansınız ki, məndə də olur ki, heç nə eləmək istəmirəm, bezmişəm. Amma çox yox. Ən fazla bir gün, 2 gün o ki, çıxıram, bu gözəl dünyamızı görürəm, ətrafımızı, gözəl təbiəti, tez-tez çalışıram, çıxım bir rayonlara, başqa bir yerlərə ki, oradan da, yəni bugünkü gündə insan nə istəsə, hər şey bacarır. Hər şey bizim öz əlimizdədir, buradadır. Yəni düşünün ki, bu beyin nə istəsə qadirdir. Sadəcə sən onu düzgün istə və öz məqsədivə doğru getməlisən və o olacaq. Mən 2008-ci ildə bu işi başlayanda düşünün ki, kreditə girib o işi başlamışdım. Heç bir şeydən bugünkü gündə, yəni 10.000 manat pul götürüb o işi başladım. Bugünkü gündə 3 filialımız var. Dubayda yerimiz açılır. Bu dəqiqə Moskvada inşaat işi gedir və Made in Azərbaycan brendini dünyada tanıtmaq istəyirik. Bugünkü gündə indi neçə milyonluq şirkəti demirəm, amma böyük nailiyyətlərə çatmışıq.